Yuxusuzluq insanı qocaldır. Alimlər müəyyən edib ki, insanın xarici görünüşü onun nə qədər yatmasından asılı olaraq dəyişir. Yuxusuzluqdan əziyyət çəkən insanların üzündə qırışlar daha çox olur, dəri quruyur və göz altında qara ləkələr əmələ gəlir. Bütün bunlar hüceyrələrin bərpası üçün kifayət qədər vaxtın olmamasıdır. Həkimlər ən azı 7 saat yatmaq lazım olduğunu hər zaman qeyd edir. Lakin əksəriyyəti lazım olan saatdan az yatır və bu onların həm sağlamlığına, həm də görünüşünə mənfi təsir göstərir. İyulda qarpız və yemiş almaq olarmı? İyul ayında qarpız və yemiş almaq olar, lakin müəyyən qaydalara riayət etmək lazımdır deyə fermer Denis Vostriakov bildirib. Mütəxəssis bu kimi bostan bitkilərini yalnız lazımi sənədləri olan qanuni satıcılardan almağı məsləhət görüb. Meyvənin ölçüsünə diqqət yetirmək lazımdır. Ən böyük qarpız və yemişlərə üstünlük verməyin. Qarpızın qabığı hamar, parlaq və qabarsız olmalıdır. Yemişin tam yetişməsinin əlaməti isə içindəki toxum qumlara bağlı damarların şəffaf olmasıdır. Yoxlamanın son mərhələsində isə qarpız toxumlarının rənginin təhlilidir. Onlar qara və ya tünd qəhvəyi olmalıdır. Meyvənin əzməsi isə təbii olaraq qırmızı və aromatik formadadır. Kondisionerdən istifadə etmək sağlamlıq üçün təhlükəlidir. İstiyə düşən hər kəsin arzusu kondisionerli otaq tapıb orada gizlənməkdir. Ancaq soyuq dəymədən əziyyət çəkməmək üçün kondisionerlərlə diqqətli olmaq lazımdır deyə Moskva Səhiyyə Departamentinin ilkin tibbi yardım üzrə baş mütəxəssisi Andrey Tijelnikov xəbərdar edib. O məsləhət görüb ki, isti havadan sonra temperaturun kəskin dəyişməsi və sürətli soyuması orqanizmdə stressə səbəb olur, immun müdafiəni azaldır, viruslara və bakteriyalara qarşı həssaslıq yaranır. Ona görə də otaqdakı temperaturu tənzimləmək və ya çiyninizə bir şey atmaq mütləqdir. Həmçinin gecələr kondisioneri söndürməyi unutmamağın da vacib olduğunu deyib. Mütəxəssislər 30 gün ərzində hər gün bir diş sarımsaq yeməyin orqanizm üçün faydalı olduğunu bildirir. Sarımsaq vitamin və minerallarla, B6 vitamini, C vitamini, selenium və manqanla zəngindir. Onun tərkibindəki əsas maddə isə allisindir. İlk həftədə immun sisteminin gücləndiyini görə bilərsiniz. Sarımsaq antivirus və antibakterial xüsusiyyətlərinə görə təbii antibiotik hesab olunur. Qəbulun 12-ci günündə sarımsaq ürəyinizə təsir etməyə başlayır. Xolesterolu və qan təzyiqinin aşağı salmağa kömək edir. Ürək xəstəliyi riskini isə azaldır. 3-cü həftədə sarımsağın zərərsizləşdirici xüsusiyyətləri təsir göstərməyə başlayır və bədəninizdən ağır metalları çıxarır. Alimlər 30-cu günün tamamında isə enerji səviyyənizdə və səhhətinizdə ümumi artım hiss edə biləcəyinizi qeyd edir. Bəs siz necə sarımsaq yeməyi sevirsiniz? Son zamanlarda sosial şəbəkələrdə blogerlərin nümayiş etdirdikləri ağciyər təmizləmək üçün nəzərdə tutulan müasir cihazlar sağlamlıq üçün təhlükəsizdirmi? Bu sualın cavabını Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdiri Dosent Rafiq Bayramov cavablayır. Sağlam insanlarda ağciyərlərin təmizlənməsi üçün hansısa bir aparata avadanlığa ehtiyac yoxdur. Çünki ağciyərlərin özünün özünü təmizləmək xüsusiyyəti var. Mukosiliar clearance dediyimiz bir xüsusiyyət də mövcuddur ki, bax, o öz-özünü təmizləyir. O ki, qaldı xəstələrdə, müxtəlif bronx ağciyər xəstəliklərində, təbii ki, bu və buna bənzər müxtəlif cihazlar, müxtəlif vasitələr var. Məsələn, daha geniş istifadə olunan, bizdə də daha çox dəbdə olan bu açıq ürək əməliyyatlarından sonra ağciyərlərin açılmasına və təmizlənməsinə nail olmaq üçün 3 top deyilən triflu o şarikləri üfürüb ya tərsinə çevirib, sorub onları qaldırmaq, yəni ağciyərlərin ekskursiyasını və özünü təmizlənməsini yaxşılaşdırmaqdan ötürü olan vasitələrdir. Qeyri-adi bir şey deyil bunlarda. Sadəcə ağciyərlərin
ekskursiyasını, hərəkətini və alveolların özünü təmizləməsini, orada olan sekresiyanın, ifrazatın xaric olmasını asanlaşdırmaqdan ötürü olan bir vasitələrdir. Çünki adi halda sakit tənəffüs zamanı alveolların təxminən 4-dən 1-i fəaliyyət göstərir. Qalan 75% qeyri-aktiv və fəaliyyətsiz formada qalır və həmin alveollarda da müəyyən qədər qeyri-aktiv olduğu üçün siqaret çəkənlərdə mənfi ekoloji faktorların təsirindən, yəni havanın çirklənməsi, iş şəraiti, müxtəlif bronxi ağciyər xəstəliklərində o halda eksudatın və yaxud da ki, irinli eksudatın toplanması halları ola bilər alveollarda və bunun təmizlənməsi üçün bu və buna bənzər olan vasitələrdən və yaxud da müxtəlif fizioterapevtik üsullardan yanaşı olaraq əsas ehtiyatrop müalicənin, yəni törədən səbəbin aradan götürülməsindən yanaşı, bərpa müalicəsi kimi bu və buna bənzər üsullardan da istifadə eləmək olar. Yəni, qeyri-adi bir şey deyil, belə tövsiyə olunan və hamı istifadə eləsin, ağciyər təmizləsin deyən bir şey deyil. Xatırladaq ki, davam edici öskürək, bəlğəm çıxarma, qan tüpürmə, nəfəs darlığı, ürək çaşmazlığına bağlı ayaqlarda şişmə, sinədə tıxanma, xırıltılı nəfəs kimi simptomlarınız varsa, ağciyər həkiminə, yəni pulmonoloqa müraciət etmək vacibdir. Mədə xoralarının əsas səbəblərindən biri də həkim nəzarəti olmadan ağrı kəsicilərin içilməsidir. Bu barədə Səhiyyə Televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişinin qonağı Baku City Hospitalın qastrentoloqu Türkan Alyarova danışıb. Dərmanlar dediniz, mədə ağrıyırsa ağrı kəsici içmək nə qədər doğrudur? Qəti şəkildə doğru deyil. Qəti şəkildə. Çünki zaten mədə xoralarının yaranmasının əsas səbəblərindən biri də Helicobacter pylori-dən sonra, yəni mədə mikrobundan sonra əsas mədə xorasını yaradan ikinci yerdəki səbəb ağrı kəsicilərdir. Hansı ki, başımız ağrıyır, ayağımız ağrıyır, yəni gedib aptekdən çox rahat şəkildə alıb istifadə edirik. Bəzi adamlar üçün artıq həftədə 2 dəfə normaya çevrilir. Konfet kimi, yəni bir şəkər kimi tükətən insanlar var bəzən gün ərzində 2 dəfə, 3 dəfə. Bu dərmanların özü də mədə xoralarının, mədə qanamalarının yəni yaranmasına, yəni xoraların qanamasını aparıb çıxarda biləcək bir yoldur. Ona görə də qəti şəkildə mədəniz ağrıyırsa, ağrı kəsicidən istifadə etməyin, durumu daha da ağırlaşdıracaqsınız. Mütəxəssis bu kimi fəsadların yaranmaması üçün dərman vasitələrinin qəbulundan qabaq mütləq həkim müayinəsindən keçməyi məsləhət görüb. Dünyanın ən yaxşı futbolçularından biri hesab edilən Ronaldo neçə yaşına qədər futbol oynaya biləcəyini öyrənmək üçün test verib. Nəticələr futbolçunun daimi həkimlərini belə təəccübləndirib. 5 yaşından bəri qazlı, spirtli içki içməyən, zərərli qidalardan imtina edən Ronaldonun 68 yaşına qədər sevimli işi ilə məşğul ola bilmə potensialı aşkar edilib. Bəs həddindən artıq məşqlər ömrünüzü uzada bilərmi? Getdikcə daha çox araşdırma göstərir ki, aktiv qalmaq daha uzun və sağlam həyatın açarıdır. Son araşdırmanın nəticələri seçilmiş bir qrup elit qaçışçının ümumi əhalidən orta hesabla təxminən 5 il daha çox yaşaya biləcəyini aşkar edilib. Amerika Ürək Dərnəyinin 2023-cü il elmi sessiyalarında təqdim olunan araşdırma 8 sağlam vərdişin bioloji qocalmanı 6 ilə qədər ləngidə biləcəyini irəli sürdü. Bu vərdişlər pəhriz, sağlam çəki saxlamaq, tütündən uzaq olmaq, yaxşı yuxu gigiyenasına riayət etmək, xolesterolu, qan şəkərini və qan təzyiqini idarə etmək və ən vacib fiziki aktiv qalmaqla bağlıdır. Səhər yeməyində istifadə elədiyimiz pomidor orqanizm üçün zərərlidir. C vitamini, lif və antioksidantlarla zəngin olan pomidorun həm faydaları, həm də zərərləri var. Xüsusilə səhər yeməyində istifadə etdiyiniz çiğ pomidorun ziyanları var. Pomidor yüksək turşu tərkibinə görə mədəsi həssas olan bəzi insanlarda ürək yanması və ya reflü simptomlarına səbəb olur. Allergiyası olan insanlarda dəri səpkiləri, qaşınma və ya həzm sistemində problemlər yaranır. Həddindən
artıq yedikdə orqanlarda ağrılara, böyrək daşlarının yaranmasına, dəri rəkələrinə, mədədə yanma və şişkinlik problemlərinə gətirib çıxarır. Bundan əlavə, pomidorun həddindən artıq istifadəsindən sonra ishal, ürək bulanma, mədə krampları, qaz və hətta qusmaya səbəb olduğu vurğulanıb. Amerika Birləşmiş Ştatların Səhiyyə və İnsan Xidmətləri Departamenti məsləhət görüb ki, xroniki böyrək xəstəliyi olan insanlar pomidor qəbulunu məhdudlaşdırsın. Həmçinin mütəxəssislər körpələrə heç vaxt pomidor verilməməlidir deyə xəbərdarlıq edib. Görmə və eşitməni əvəz edən cihazlar icad olunub. Avadanlıq Rusiyanın əsas sənaye sərgisi İnapromda təqdim edilib. Cihazlar kör, kar və kar-kör insanların həyatını asanlaşdıracaq. 2019-cu ildən üzərində işlənilən bu iki cihazdan biri eşitməni, digəri isə görmə qabiliyyətini bərpa edir. İnsan siqnalları hisslər vasitəsilə deyil, beyin vasitəsilə alır. Eşitmə cihazının nitq prosesoru səsi yazır, onu dəyişir və dərinin altında tikilmiş modula ötürür. Vizual implantla isə insan qarşısındakı obyektə uyğun olaraq onun konturlarını və bir sıra işıq şualarını görə biləcək. Belə koxlear neuroimplantlar bütün dünyada hazırlanır. Sınaqdan keçiriləndən sonra şirkət 2026-2027-ci ilə qədər vizual neuroimplantın tədarükünün artıq pulsuz olacağını planlaşdırır deyə layihənin meneceri izah edib. İyul Ümumdünya Əhali Günüdür. Birləşmiş Millətlər Təşkilatının yaydığı hesabata əsasən, hazırda dünyada 8,2 milyard insan yaşayır. Qurumun proqnozuna əsasən, dünya əhalisi 2080-ci illərin ortalarına pik həddinə çatacaq, təxminən 10,3 milyard nəfərə yüksələcək. Xatırladaq ki, dünya əhalisinin ömrünün vaxtsız sonlandıran xəstəliklər siyahısı da açıqlanıb. Ümumdünya Səhiyyə Təşkilatının və Our World in Data saytının rəsmi açıqlamasına görə, siyahıda az fərqlə birinci yerdə işemik ürək xəstəlikləri, ikincidə isə insult dayanır. Hər ikisi 10 milyona yaxın insanın həyatına son qoyur. 3 ilə 4-cü pillələrdə isə hər il 4 milyona yaxın insanın ölümünə səbəb olan xroniki obstruktiv ağciyər xəstəlikləri və aşağı tənəffüs yollarının infeksiyaları yer alıb. 5-ci yerdən 10-cu yerə qədər olan xəstəliklər illik 2 milyon insanın həyatına son verir. Bunlar traxeya, bronx ağciyər xərçəngi, Alzheimer və digər demensiyalar, ishal, şəkərli diabet və nəhayət 10-cu yerdə böyrək xəstəlikləri. İnək südündən insulin istehsal olunub. Braziliya alimləri dünyada ilk dəfə inək südündən insulin əldə edib. Tədqiqatçılar bir inəyin genetik modifikasiyası ilə südündən insulin istehsal edib. Bu yenilik diabet müalicəsinin daha əlçatan olmasına gətirib çıxaracaq və insulin çalışmazlığı problemini müalicə ilə bağlı maliyyə yükünü də azaltmağa kömək edəcək. Illinois Universiteti və São Paulo Universitetindən olan tədqiqatçılar insan üçün olan insulinin inəklərin süd vəzi toxumasında aktiv olacağını və onun yalnız süddən əldə edə biləcəyini bildirib. Araşdırmada insan DNT-si və inək embrionlarından istifadə edilib. Tədqiqatda qeyd edilib ki, süd toxumasının DNT konstruksiyasından istifadə edilməsi o deməkdir ki, insulin inək qanında və ya digər toxumalarda dövr etmir. Geni dəyişdirilmiş inəyin südündə həm proinsulin, həm də insulin var. Elm adamları inəyin yalnız proinsulin istehsal edəcəyini və sonra proinsulini insulinə çevirəcəklərini gözləyirdi, amma süd vəzləri sərbəst şəkildə proinsulini aktiv insulinə çevirdi. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi bioloji aktiv qida məhsulları qida rasionunu zənginləşdirmək üçün vasitədir. Bu məhsulların buraxılış forması və digər qida məhsullarından fərqli olaraq gündəlik qəbul etmə dozasının müəyyənləşdirilməsi, həmçinin qablaşdırılmasına görə dərman vasitələrinə bənzəsə də heç bir halda dərman vasitəsi deyildir. Dolayısıyla bu məhsullar xəstəliklərin müalicəsi və profilaktikası gücünə də malik deyil. Hətta bioloji aktiv qida məhsulları
qurumları normal qidalanmanı əvəz etmir deyə müraciətdə bildirilir. Həmçinin bildirilir ki, hamiləlik və laktasiya dövründə, xəstəlik və ya dərman istifadəsi zamanı həkimlə məsləhətləşmədən bioloji aktiv qida məhsullarının qəbulu yol verilməzdir. Satış şəbəkələrində bioloji aktiv qida məhsulları ilə bağlı hər hansı uyğunsuzluq və ya qanunsuz hal müşahidə etdikdə, bununla bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin 10.03 çağrı mərkəzinə məlumat verə bilərsiniz.